Mingəçevirdən olan Uşu Sandaçı dünya çempionatına hazırlaşır. Onun əsas məqsədi bu yarışda yüksək yerlərdən birini tutmaqdır. Bu ilin noyabr ayında İspanyanın paytaxtı Madrid şəhərində Uşu Sanda üzrə dünya çempionatı keçiriləcək. Yarışda ölkəmizi 8 idmançı təmsil edəcək. Yığmanın tərkibində Mingəçevirdən olan karateçi Sadiq Hacıyev də mübarizə aparacaq. 70 kilogram çəki dərəcəsində yarışacaq Sadiq Hacıyev birinciliyə Nur şəhərində hazırlaşır. Təlim məşq toplanışının ilk mərhələsini burada keçirəcək idmançı oktyabr ayında Bakıya yola düşəcək. Bu yarışlarda inşallah karşıma məqsəd koymuşam, ciddi şəkildə hazırlaşırıq, inşallah qızıl medalla qayıdaram. Qeyd edək ki, Sadiq Hacıyev bir dəfə dünyanın ən yaxşısı olub. O 2009-cu ildə İtaliyanın Perugia şəhərində keçirilən mundialda bütün rəqiblərinə qalib gələrək fəxri kürsünün ilk pilləsində yer alıb. Şahin Qurbanzadə, Bəhruz Musayev, Faiq Kərimov, Mingəçevir.